Rusiyanın Azərbaycanla sərhədindəki vəziyyət gərginləşməyə davam edir. Ötən günlərlə nisbətdə durum ən pik həddə çatıb. Həmvətənlilərimizin verdiyi məlumata görə, ola biləcək hər hansı bir hərəkətlənməyə qarşı ərazidə çox sayda polis və hərbiçi gözləmə mövqeyindədir. Ölkə rəsmilərindən isə hələ ki məsələyə heç bir reaksiya yoxdur. Onların sözlərinə görə minə yaxın insan hələ də yarı ac, yarı tox Rusiya tərəfdədir. Sərhəddə gözləyənlərin hiddətinə səbəb olan digər məsələ isə yerli media qurumlarının bu problemi görməzdən gəlməsidir. Sərhəddə gözləyən minə yaxın insan bugün ərazidən keçən əsas yolu bağlamağa cəhd göstərib. Hadisə yerindən olan ekskluziv görüntüləri sizlərə təqdim edirik. Azərbaycanın 90% orucudur. 99%. Amma bizim 99% plovu güdürük. Deyir molla bu aşk gördü ki Quran yattan çıxır. Ve sizin diriyyətiniz, uşağınız, nəvöz, qarnınızdan artık əskikdir. Qarnınız artık ne demeli boğaz. Yeganə çıxış yolu ben onda görürüm ki gelen yemeklərə. Sağ olun, size minnettarım, çok sağ olun. Yemirik, istemirik, gelmesin. Ya öyle, biz bir hafta geçen olabilirim de yakın kitabım. Bir hafta susun, hadi olabilirim. Arkadaş, mübariz kim olmak lazımdı? Mübariz kim? Mübariz. Azərbaycanda gelip bir elinden boşananı saatlerle televizyona çekip pul kazanabilir. Bir jurnalist gelip sizi çekebilir. Ve sen fikir etmez jurnalist danışır ki, yetti falan diye darbadın boşluğu. Ve senin vicdanına da sen bu yerde renkli alırsan 30 saatte ben şeyle yaparsın. Ve kişi jurnalist kullanır. Sen gel de burada gel. 25-30 gündür burada zamanlar körpatısıyla gel. Gelen yok. Bir daha bağışla bir söz diyeyim. Ama senden razı gözler sağlayacak. Ama bize de yaşamak var. Selamaya bakmıyor. Yaşamak o ele geçmeden ötürü karnını saklar. Gelen sudan, gelen yemeden atlas eder. Ben onu demirəm, o yemeden atlas eder. Ne olur, 2-3 gün, 5 gün ölmez mi? Bundan sonra da təkcə təkcə bu aksakalı kameraya çekip paylaşmak lazımdır. Bir tane onun başı hamımıza göre aldı yapay. Hamını bir yerde çeker. Şekillerini, videolarını çekip koyup bakıp gülürler bize. Azərbaycanlar, Türk oğulları. Türk oğulları bugün bir daha onu bildiğinde dalşınamazsak. Məsləhətim ben başka ben... Aydıraksın. Yolu da keçmeye eləməzsin. Məsləhət keçə bilməzsin. Seni bırakalım. Sen ne kadar geçsin seni bırakalım. Ben deyirəm. Beşin al. Bile bir bırakalım. Azərbaycan. Ну, каждый день говорят, что мы хотим узнать. Там так, нас никто не слышит, посольство. Телефон даже не поднимает. Azərbaycan maşınıydı bu ha? Thank you.
Telefonları yıkıştırın. Kanal 13 olarak inanırız ki Rusya serhedinde kalan hemvetenlerimizin bu problemi en kısa zamanda hallolunacak. Dünyada ve Azerbaycan'da baş veren haberlerden anında haber tutmak için Kanal 13'i izleyin ve abone olun.